Bu, Azərbaycanın işğal altındakı Dağlıq Qarabağ bölgəsindəki iki mülki təyyarədən biridir. Samvel bir vaxtlar Ermənistanda pilot işləyib. 2011-ci ildə o, mülki reyslərin yaradılmasına kömək etmək üçün Dağlıq Qarabağa gəlir. Met aviyasiyanın kitasiyonu, oportunik pokur aviyasiyanın zərqəsini. Mülki aviyasiya hələ yaradılmayıb. Ona görə biz daha kiçik layihəyə başlamışıq. Hökumət bu iki təyyarəni alıb və biz turist uçuşlar təşkil etməyə çalışırıq. Bu aeroport 1991-94-cü illərdə Ermənistan-Azərbaycan müharibəsi dövründə sıradan çıxmışdı. O vaxtdan separatçı rejim onun bərpasına 5 milyon dollardan çox vəsait xərcləyib. İndi əsas məqsəd Yerevana gediş-gəlişi asanlaşdırmaqdır. Lakin regionun statusu bu məqsədin reallaşmağına mane olur. Azərbaycan Beynəlxalq Mülki Aviasiya Təşkilatına məktub yazıb ki, bu hava məkanı onun ərazisidir və o, buranı təhlükəli zona hesab edir. Onlar buranı uçuşa bağlı zona kimi qeydiyyata salıb və bu ərazidən təyyarələr uçmur. Bura blokadadadır. Dağlıq Qarabağda yaşayanlar Ermənistana yalnız yerin üstü ilə gedib gələ bilirlər. Xankəndidən Yerevana olan 330 km məsafəni azı 5 saatda getmək olur. Uçuş isə cəmi 40 dəqiqə vaxt aparır. By reopening it, you're basically overcoming the Əgər aeroport açılsaydı, bununla Azərbaycanın bizə qarşı tətbiq etdiyi kollektiv cəzalandırılmaya son qoyulardı. Aeroportun açılması ilə əslində reallıq dəyişmir. Sadəcə, buradakı insanların yaşayışı asanlaşmış olur. Yəni, bu sırf humanitar məsələdir. Xankəndi ilə Yerevan arasında mütəmadi reyslər 2011-ci ilin mayında açılmalı idi. Lakin Azərbaycan dərhal bəyanat yaydı ki, onun hava məkanına girən istənilən təyyarə vurulacaq. Bu ərazilər işğal altındadır. Burada işğalçıların silahlı qüvvələri var. Hesab edirəm ki, hava hərəkətlərinin təşkili işğalçıları silahla təmin etmək məqsədi daşıyır. 5 ildən çox vaxt keçməsinə baxmayaraq reyslər hələ də başlamayıb. Xankəndi aeroportunun direktor müavini Artur Avakyan deyir ki, hava məkanının açılması hamıya xeyir gətirəcək. Hal-hazırda uçuşlar daha uzun marşrutlarla həyata keçir. Beynəlxalq standartlara görə Dağlıq Qarabağ qapalı zona sayılır və təyyarələr bizim üzərimizdən deyil, ətrafımızdan uçurlar. Amma bu marşrut açılsa, Azərbaycanlılar Naxçıvana İran üzərindən, yox bizim üstümüzdən uçacaqlar. Mütəmadi reyslər olmadığına görə Xankəndi aeroportu işçiləri yarısını ixtisara salıb. Qarik Sakyan işini itirməyənlər sırasındadır. O, turistləri gəzdirən təyyarələrin uçuşdan əvvəl və sonrakı texniki nəzarətini həyata keçirir. Çox heyf, boş-boşuna vaxt gedir. Bütün avadanlıqlar hazırdır, hər şey qurulub, lakin istifadə edilmir. Hesab edirəm ki, bu reyslər açılacaq. Bir iləmi, on iləmi bilmirəm, amma bu baş verəcək. Azərbaycan isə buna heç zaman imkan verməyəcəyini deyir. Bildirir ki, işğalçı rejim Azərbaycan torpaqlarından çıxmalıdır. Bundan sonra Azərbaycan özü işğaldan azad edilmiş torpaqların sosial problemlərini yoluna qoyacaq.